Amerika Birləşmiş Ştatları və Cənubi Koreya silahlı qüvvələri F-18 və F-35 qırıcılarından istifadə etməklə birgə təlimlərə başlayıb. Şimali Koreyadan gələn təhlükə nəzərə alınaraq qarşılıqlı fəaliyyət və birgə döyüş imkanları gücləndirilir. Əməliyyatlar zamanı Seulun cənubundakı Suwon şəhərindəki aviabazadan istifadə olunacaq. Müttəfiqlər hava qüvvələri arasında qarşılıqlı əlaqəni artırmaq üçün təcrübə keçəcəklər. Təlimlər avqustun 8-inədək davam edəcək.